Zaqatalada 54 yaşlı qadını it dişləyib. Sahibinə hücum çəkən it onun əlinə ağır xəsarət yetirib. Rayonun Höytala kənd sakini 54 yaşlı Gülnar Əhmədova yaşadığı ünvanda ailəsinə məxsus iti tumarlayıb yemək verən zaman it qəfildən qadının sol əlini qaparaq gəmirməyə başlayıb. İtin dişlərindən canını zorla qurtaran və sol əlindən ağır xəsarət alan Gülnara Əhmədova dərhal Zaqatala rayon mərkəzi xəstəxanasına çatdırılıb. Səhər radələrində xəstəxanaya itişləməklə bağlı xəstə müraciət etmişdir. Onun müayinə zamanı sol əlin üst nahiyəsində dişlənmiş, cırılmış, didilmiş yaraları müayinə zamanı vətərlərin zədələnməsi aşkar olunmuşdur. Xəstənin yarası cərrahi işlənib, vətər bərpa olunub, cərrahi tikişlər qoyulmuşdur. Xəstəyə antirabik zərdaf, tetanus əlinə zərdaf vurulub, hal-hazırda vəziyyəti ortalıq, səhsana müalicəsi davam olunur. Yerli it olmaq. Tibb müəssisəsindən verilən məlumata görə Gülnar Əhmədovaya sol əlin cırılmış, deşilmiş, didilmiş və vətərlərin zədələnməsi diaqnozu qoyulub. Gülnar Əhmədovanın əlində cərrahiyyə əməliyyatı aparılıb, quduzluq əleyinə qarşı peyvand vurulub. Müalicəsi xəstəxananın cərrahiyyə şöbəsinə davam etdirilir. İlkin Akifoğlu, Cabir Məmmədov, Səs TV, Zaqatala.